Almanya'da bir grup təqaüddə olan hərbiçinin Berlində hərbi qiyam törətmək planı ortaya çıxıb. Kanal 13 xəbər verir ki, bu barədə Türkiyənin Cumhuriyyət qəzeti məlumat yayıb. Təqaüddə olan və keçmiş hərbiçilər qrupu adı altında bir araya gələn təxminən 13 min hərbiçi Merkel hökumətini devirmək üçün plan hazırlayıblar. Onlar Berlində hökumətin COVID-19 ile bağlı karantin rejimine karşı geçirilen aksiyaya daxil olarak karşı durumu yaratmak ve devlet təşkilatlarına hücum planı hazırlamak için əlaqada olublar. Grupta Almanya ordusunun təqaüdçü hərbiçiləri ile yanaşı 1990-cı ilde ləğv edilen keçmiş Şərqi Almanya ordusuna xidmət edən çox sayda hərbiçinin de fəal olduğu bildirilir.